Ukrayna silahlı qüvvələrinin bölmələri Bakhmut şəhərində əks hücuma keçib. Rus hərbiçlər bəzi mövqeləri tərk edib. Bu barədə Ukrayna silahlı qüvvələrinin quru qoşunlarının komandanı general-polkovnik Aleksandr Sirski deyib. Sirski bildirib ki, Liman istiqamətində düşmənin bütün hücumları dəf edilib və 10 rus hərbiçisi əsir götürülüb. Ukrayna hərbiçiləri Bakhmutda əks hücumlar həyata keçirib və düşməni bəzi mövqeləri tərk etməyə məcbur edib. Stad, İrəli getmək üçün düşmən maksimum səy göstərir. Əhəmiyyətli itkilərə baxmayaraq, elit döyüşçü dəstələri, müxtəlif şəxsi şirkətlərin döyüşçüləri və paraşütçülər daim döyüşə atılırlar, lakin düşmən Bakhmutu nəzarət altına ala bilmir. Vəziyyət olduqca mürəkkəbdir. Statın sonu.